Türkiyə Bayramov 4 ildir ki, turizm sahəsində fəaliyyət göstərir. O, 2009-cu ilin sonundan kiçik sahibkar kimi öz biznesini qurub. Hazırda idarə etdiyi Flora Hostel xarici turistləri qonaqlama xidməti ilə yanaşı, müxtəlif sosial layihələr, tədbirlər və konsertlərin keçirilməsi üçün qapılarını insanlara açır. Gənc sahibkarın məqsədi dünyanın müxtəlif mədəniyyətlərini öz hostelində cəmləməkdir. Mən Türkay Bayramov, 23 mart 1990-cı il Cəbərdən anılmışam. Məcburi keçkin kimi 93-cü ildə İmişli rayonuna gəlmişik. Ali təhsil İqtisad Universitetini almışam, magistr təhsilini Türkiyədə almışam. Bundan sonra bir sıra könüllü fəaliyyətlərlə məşğul olmuşam Rumıniyada və Azərbaycana dönüb öz biznesimlə iş fəaliyyətlə başlamışam. Əslində, mən hostel idarə etmədən əvvəl bir çox bizneslə məşğul olmuşam. Tək hostel deyil, yəni bu hostel, imində başlamamışam hostel biznesinə. Başlarkən, mən ilk başda Azərbaycana gələndə 2016-cı ilə gəlmişəm Azərbaycana. Mən başladım turizm sahəsindən. Bir çox sıra turizm şirkətlərində işləmişəm. Yəni, demək olaraq 5-6 dənə turizm şirkətlərində işləmişəm mən. Və məni cəzb edən əslində, hostel açma səbəbimizin məqsədim, mən özüm çox gəzirdim Avropada olanda, hostellə də qalırdım. Və hostellər mənim üçün şey idi, bir növ azadlığın simvoludur, açıq demək olar. Çünki hostellə gəzən insanlar hamısı azad insanlardır və dünyanın hər yerinə gedən insanlardır və onlar bütün dünyanı elə bir ki, hostelə gətirirlər və hostel özü ayrıca bir dünyadır mənə görə. Gəldik, baxdıq bura, qapıdan girdim içəri, bu ağaçlığı gördük, ağaçlıq. Dedim, ayda, şəhərin adasında ağaçlıq, mistik mənzərdir. Adam baxsan ki, binanın içində girsən, bir daha ağaçlıq çıxır. Çox hoşuma gəldi əslində. Dedim, yaxşı, heç içəri baxma. Maliyyə problemi vardı, çünki mən o qədər pulum yox idi. Birdən-birə sıfırdan bir hostel açım. Bunu evdəkilər dedim və evdəkilər dedi, nə danışırsan, nə hostel. Durub-dururkən hostel açı, bax, nədir. Yox, mən atamı dedim ki, yox da mənlikdir, mən bu işi bacaracam. Bir tər də olsa atamdan bir miqdar pul aldım və başladıq hostelə. Uşaqlıqdan belə yəni, borc almaq sevmən biri deyiləm. Yəni, bu mən ailədən öyrədib. Bəlkə borc almaq yaxşı bir şey deyil. O, elə bir qorxu var məndə əslində deyəcək. Yəni, borc alsam belə ən yaxın adımdan ala bilərdim. O da maksimum 2 gün, 3 gün çəkə bilərdi. Evdəkilər razı olmasa dedim, yəqin banklardan alaram və yaxud da bir başqa səhmdarları ola bilər. Yəni, hətta mənə səhmdarlar təklif elədi ki, gəl birlikdə açaq. Mən dedim, yəni, iki dənə biznes sahibi, yəni bir biznesin iki sahibi biraz mənim üçün uyğun olmayacaq. Ona görə razı olmadım aslında. Yəni, təklif eləyən var idi bunun. Hətta 25 min pul təklif edirlər ki, biznesi mən yatırım, bərabərə çıx, mən də razı olmadım əslində, çünki mənə uyğun deyildi. Buranın yəni, təmir olunması, yəni, mən demək olar ki, 10% eləmişəm, bəlkə 5% eləmişəm. Burada demək olar ki, mənim qohumlarımın əl işidir demək olar. Çünki mən əmə oğullarım hamısı gəldi, dayı oğullarım, dostlarım, tanışlarım hamımız gəldi. Elə bir ki, dekabrın 15-ində hostel götürdük, biz dekabrın 31-ində hostelə tam təmir elədik və biz dayanmadan təmir edirdik yəni, oranı, buranı. Çünki bura ilk başda çox pis gündə idi. Yağışlı suları var idi, tökülmüşdü, həyət pis gündə idi, diri zibil xanaydı. Yəni, bura elə bir ki, bir növ zibil yeri idi, dolmuşdu zibillə. Biz oraları təmizlədik, ağaçları təmizlədik. Və hostelimiz 31 dekabrda fəaliyyətə başladı. Mən açıq deyərdim ki, bizim fəaliyyəti, yəni xırda quruş şeylər olur, o mən inanmıram ki, yəni bizim birbaşa olan şeydir. O kiçik xırda şeylər olub, onlar da hər yerdə olur. Rüşvət istəmək kimi heç vaxt olmayıb. Sadəcə o bizim rüşvət deməyim də, yəni bayram günü olubdur. Götürüb özüm vermişəm ki, ala bu sənin cibinə pul. Xala xoşun olsun, bizim biznesimiz yaxşıdır, sən də cibində biraz pul olsun, yox, ona mən rüşvət qəbul eləmirəm, açıq deyim. Bizim hostel tək hostel deyil, onu hər kəs bilir. Bizim hosteldə, yəni biz həm qonaqlama xidməti veririk, amma bundan əlavə olaraq həm bizim hostel insanların görüş yeridir. Bəzən seminarlar olur, bəzən konsertlər olur, bəzən xeyriyyə tədbirləri olur. Yəni biz tək hostel açmaq məqsədimiz, imindi burada qonaqlama mərkəzi olacaq deyil. Mən ona görə yəni, çox
fərqli yer axtardım ki, bizə uyğun olsun. Biz məsəl üçün elə tədbirlər keçiririk ki, heç, yəni biz bunun başlanğıcını vermişik. Məsələn, çərşənbə tədbirlərini indiyə qədər azər mən düşünməmişəm ki, hansı bir eləyirlər dövlət səviyyəsində, amma bir özəl sahibkarın belə bir çərşənbə tədbiri, milli ənənəvi tədbirlər keçirilməsi olmayıb. Hostelimizə daha çox əlbəttə xarici qonaqlar gəlir. Hostelin yaranma məqsədi onsuz da qısa deyib, yəni hostel necə bir şeydir. Hostel o deməkdir ki, mənə görə hostel o deməkdir ki, şəhərin mərkəzində olan və hər yerə piyada gedilə biləcək və ucuz, xaricilər üçün çox rahat olan bir yer deməkdir. Yəni hostel bir Azərbaycanlı gəlmə məqsədi yəni ola bilməz mənə görə. Çünki yəni şəhərin mərkəzində qala bilər kimsə, amma yəni bu turistik bir yerdir. Yəni bu Azərbaycanlı niyə görə bu şəhərin mərkəzində turistik bir yerdə qalsın? Həm baha gəlib başa gələcək. Yəni hesablasaq ki, günə 8 manat, 9 manatdan gəlir bunun qiyməti çıxır 240 manat, 210 manat. Yəni ona sərf edəməz elə bir şey. Yəni qala bilərlər bir gün, iki gün. O mütəmadi deyil. Amma bu xaricilər üçün açılmış bir yerdir. Bizim daha çox qonaqlarımız xaricdən qəbul edir. Yəni ona üstünlük verir. Yəni gələcəkdə düşünürük ki, yəni fəaliyyətimizi böyüdək, ikinci filialımızı açmaq istəyirik. Amma fərqli bir şey eləmək istəyirik. Yəni Bakı şəhər mərkəzində yox. Biz ucqar nöqtədə bir ikinci filial açmaq istəyirik. Görək qismətcə elə bir şey onu da bacararaq yəqin ki. Dövlətin inkişafı kiçik sahibkarlıqdan başlayır. Kiçik sahibkar da böyüyür, axırda böyük sahibkar olur. Sonra böyük kompaniya olur. Sistemlər olur, otel sistemlər olur. Yəni, indi biz hostel ola bilərik, sabah bir 3 yıldız otel ola bilərik, sonra 5 yıldız otel ola bilərik. Və bu da dövlətin xeyrinədir əlbəttə.